Ukraynalılar bir gün öz arazisine Türkiye'ni davet etsin. Öz arazisinde şimalda, şerqde, canubda Türkiye bazaları yerleştirerek bununla NATO meselesi de, təhlükəsizlik meselesi de həllini tapır. Əslən vətənləri. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədri müavini İsa Sadıqov deyib. İsa Sadıqov Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Putinin Qazaxıstanda və Ukraynada etdiklərini ona heç vaxt bağışlamayacağını da bildirib. Erdoğanın o tərkibdə Ukraynaya gəlib və Ukrayna Müdafiə Nazirliyinə, Ukraynaya ümumiyyətlə o ən yüksək texnologiyaların verilməsi bu bilavasitə Rusiya bir siqnal için mən Ukraynanın yanındayım. Ukrayna müdaxilə etsən, mənlə üz-üzə qalacaqsan. Bir mənalı şəkildə. Və burada bir şey də var. Rüfat bəy, əziz dinləyicilər. Erdoğan Qazaxıstan məsələsini Rusiya Putinə bağışlayası deyil. Biləsiniz. Putin bunu bilir. Geri çəkildi. Putinin bu şantajı, bu terroru, bu demarşı heç kəs ona bağışlayası deyil. Bugün belə demarşla, belə şantajla dünyanı çəkindirmək mümkün deyil. Dedi, zərbələr endirəcəyi, 3-cü dünya savaşı, mən nə bilim, müharibəsi ola bilər. Amma gördünüz mü, nə Biden geri çəkildi, nə Amerika və son görüş yadınızdadır. İngiltərənin Xarici İşlər Naziri ilə pres konferensiya qadın idi. Nə qədər də hədə qorxu gəlsə, xanım dedi ki, xanım, Xarici İşlər Naziri dedi ki, yox. O Ukrayna xalqının seçimidir. Harda olmaq, hansı blokda. Amma burada bir şey var. Elə fürsətdən istifadə edərək demək istəyirəm ki, Ukrayna bu məsələləri, arazi bütövlüyünü, təhlükəsizliyini təmin edə bilər. O bəllidir ki, NATO məsələsində Almaniyada, Fransiyada əngəllər törədəcək, uzadacaq bu prosesi. Onların asıllıqları var və Fransiyanın mövqeyi bəllidir, çoxdan hamıya. Amma burada Türkiyə var. Ukraynalılar bir gün öz arazisinə Türkiyəni dəvət etsin. Öz arazisində, şimalda, şərqdə, canubda Türkiyə bazaları yerləşdirərək bununla NATO məsələsi də təhlükəsizlik məsələsi də həllini tapır, əslən vətənləri. Bəziləri deyə bilər ki, necə yəni Türkiyə NATO-nun üzvü orada nə edir? Rusiya Suriyada nə edir? Rusiya, deyək ki, Libiyada nə edir? İraqda nə edir? Eyni şəkildə, deyək ki, Türkiyə dəvət olunaraq o ərazilərdə öz bazalarını yerləşdirir və bununla da avtomatik Ukrayna NATO ilə yaxından sıx əməkdaşlıq edir. Amma sözün düzü, bax, bu gedişat üçün var. Və belə demarşlar, hələ bu son demarşlar deyir, o vaxta qədər ki, bu əclaf oranı idarə edir Rusiyanı. Belə demarşlar olacaq, hədə qorxular olacaq. Bunun qarşısını almaq üçün, belə deyək ki, o yeni bir ittifaqa ehtiyac var. Hansı ittifaq konsepsiyası? Boli deyistvinli deyirlər. Yəni, real qüvvə çəkinmədən üz-üzə gələ biləcək bir ittifaq. O da Pribaltikadır, Polşadır, Ukraynadır, Gürcüstandır, Moldovadır, Azərbaycandır, Orta Asiya ölkələridir, Türkiyədir, Türkiyənin başçılığı idi.